15 oktyabr Şamaxı Doppler radarının 250 km radiusda saat 12 müşahidə məlumatlarına əsasən hazırda bəzi şərq rayonlarında yağıntı buludları izlənilir. Bakıda və Abşeron yarımadasında isə dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Külək müşahidələrinə əsasən mülayim cənub şərq küləyi əsir. Yaxın saatlarda Böyük Qafqazın bəzi yerlərində arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə isə şimşək çaxacağı ehtimalı var. Bakıda və Abşeron yarımadasında isə hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı gözlənilir.